Əziz şagirdlər, yeni dərs günümüzdə xoş gördük sizi. Bugünkü mövzumuz qardaş köməyi adlanır. Mövzu ilə əlaqəli alt başlıqlarla gəlin tanış olaq. Azərbaycanda Sovet hökumətinin qurulması, Nəriman Nərmanovun siyasi fəaliyyəti, Nəriman Nərmanovun mədəniyyət sahəsindəki fəaliyyəti qardaş-qardaşa borc verməz, əl tutar. Aydın olduğu kimi, bu mövzu əsasən Nəriman Nərmanovun fəaliyyətinə aid edilir və Nəriman Nərmanovla yanaşı bu mövzuda həm də Azərbaycanda yeni bir dövlətin qurulmasından bəhs olunur. Bu da Azərbaycan Sovet Respublikası adlanır. Sadəcə bu respublikanın Azərbaycan Xalq Cümhuriyyətindən fərqi və bugünkü respublikamızdan fərqi odur ki, bu dövlət faktiki olaraq müstəqil deyil idi və öncə Sovet Rusiyasından, daha sonra da SSR-dən asılı bir dövlət idi. Ona görə də biz bu mövzuda əsasən iki məsələyə toxunacaq. Gəlin başlayaq. Nəriman Nərmanov Azərbaycan xalqının böyük şəxsiyyətlərindən biridir. O, görkəmli dövlət xadimi, yazıcı və eyni zamanda həkim olmuşdur. Nəriman Nərmanov 1870-ci ildə Tiflisdə anadan olub. Nəriman Nərmanov daha sonra müəllim olmaq üçün o dövrdə mövcud olan müəllimlər seminariyasında, Qori müəllimlər seminariyasında təhsil almışdır. Bundan əlavə, o, buranı bitirdikdən sonra Hacı Zeynalabdin Tağıyevin dəstəyi ilə, maliyyə dəstəyi ilə deməli, o, təhsilini daha da davam etdirmişdi, daha da artırmışdı və nəticədə tibb təhsilinə də yiyələnmişdi. Azərbaycanda Sovet hökumətinin qurulması. 1920-ci ildə Azərbaycanda Sovet hökuməti quruldu. Bilirsiniz, keçən mövzumuzdan aprel ayında, 1920-ci ilin aprelində 11-ci Sovet ordusu Azərbaycana daxil olaraq Azərbaycanın müstəqilliyinə son qoydu və Azərbaycanda qurama bir hökumət qurdular. Bu hökumət Sovet hökuməti adlanır. Və bu hökumətin qurulmasında yaxından iştirak edənlərdən biri də Nəriman Nərmanov olmuşdu və Azərbaycanın Sovet hökumətinin ilk rəhbərlərindən biri məhz Nəriman Nərmanov olmuşdu. 1920-ci ildə yaradılan Azərbaycan SSR-i 1991-ci ilə qədər mövcud olmuşdu. Bayaq qeyd etdiyim kimi, bu dövlətimiz formal olaraq respublika olsa da, faktiki olaraq öncə Sovet Rusiyasının, daha sonra SSR-nin tərkibində olmuşdu. Azərbaycan SSR-nin paytaxtı da eyni zamanda Bakı şəhəri idi, dəyişiklik edilməmişdi. Gəlin indi Nəriman Nərmanovun siyasi fəaliyyətinə nəzər yetirək. Nəriman Nərmanov, qeyd etdiyim kimi, Azərbaycanda Sovet hökumətinin qurulmasında yaxından iştirak edib. Nəriman Nərmanov Azərbaycan Sovet hökumətinin ilk rəhbərlərindən biri olub. Qardaş Türkiyə hökumətinə onun rəhbəri olan Mustafa Kemala yardım göstərilməsinə nail olub. Azərbaycan Sovet hökuməti ilə Türkiyə hökuməti arasında ilk rəsmi münasibətin qurulması məhz onun dövrünə təsadüf eləyir. Nəriman Nərmanov siyasi fəaliyyətə başlayanda artıq demək olar ki, Azərbaycan Dərbəndi və İrəvanı itirmişdi. Onun hakimiyyətdə olduğu dövrdə Azərbaycan digər bölgələrinin də itirilməsi ilə itirilməsi qarşısında qalmışdı. Bunlar hansı bölgələrimizdir? Onları bir-bir sadalayım. Zaqatala, Zəngəzur, Naxçıvan, Qarabağ və hətta Bakının belə Azərbaycanın əlindən alınması gündəmdə olan məsələlərdən hesab olunurdu. Belə ki, Sovet hökuməti Bakını Azərbaycanın əlindən alıb birbaşa Sovet Rusiyasına birləşdirmək istəyirdi. Çünki bilirsiniz ki, Bakının zəngin nefti var idi. Lakin biz indi burada Nəriman Nərmanovun bu sahədə atdığı addımlara baxacaq. Belə ki, 1921-ci ildə Azərbaycan xalqının düşmənləri, xüsusilə ermənilər, Dağlıq Qarabağın Azərbaycandan alınıb Ermənistana verilməsi ilə bağlı qərar qəbul edirlər. Lakin Nəriman Nərmanovun ciddi müqaviməti nəticəsində bu qərar sonradan ləğv edilir və Qarabağ Azərbaycanın tərkibində qalır. Bundan əlavə, Nəriman Nərmanov göstərdiyi qətiyyət nəticəsində Naxçıvanın və Zaqatalanın da Azərbaycanın tərkibində qalmasına nail olur və Bakının eyni zamanda Azərbaycanın paytaxtı olaraq saxlanılmasına nail olur.
Sadəcə Zəngəzurun Azərbaycanın əlindən alınmasına maneçilik törədə bilmir və təəssüflər olsun ki, o dövrdə Zəngəzur bölgəsi Azərbaycandan alınaraq Ermənistana verilir. İndi isə uşaqlar, gəlin Nəriman Nərimanovun mədəniyyət sahəsindəki fəaliyyətinə baxaq. Nəriman Nərimanov hələ gənc yaşlarında kitabxana açmışdı. O, gənc yaşlarından başlayaraq Azərbaycan xalqının maarifləndirilməsində böyük işlər görmüşdü və geniş fəaliyyət göstərmişdi. Nəriman Nərimanov milli mənəvi dəyərləri yüksək qiymətləndirmiş və qorumağa çalışmışdı. O, məscidlərin dağıdılmasına, din xadimlərin təqib edilməsinə etiraz edirdi və bunun bacardığı qədər qarşısını almağa çalışırdı. Nəriman Nərimanovun təşəbbüsü ilə Şərqdə ilk dəfə olaraq Azərbaycanda konservatoriya yaradılmışdı. Konservatoriya ali musiqi məktəb hesab olunur. Nəriman Nərimanov gözəl yazıçı idi eyni zamanda. Onun Nadir Şah əsəri məşhur əsərlərindən biridir. Amma Nadir Şah əsəri ilə yanaşı digər maraqlı əsərləri də var və tövsiyə edirəm bu əsərləri də deməli araşdırıb tapıb oxuyasınız. Gəlin növbəti alt başlığımıza keçək. Qardaş qardaşa borc verməz, əl tutar. Bayaq qeyd etdiyim kimi 1920-ci ildə qardaş türk xalqı ən çətin dövründən keçirdi və demək olar ki, onu işğal etmişdilər və bu məqamda Anadolu əhalisi, xalqı ayağa qalxır və öz torpaqlarını azad etməyə başlayırlar və bilirik ki, türk azadlıq hərəkatının lideri Mustafa Kemal olmuşdu və bu düşdüyü vəziyyətdən, Anadolu əhalisinin düşdüyü bu vəziyyətdən çıxış yolları axtarılırdı. Belə bir məqamda onların müraciət etdiyi yerlərdən biri də qardaş Azərbaycan olur və o dövrdə dediyimiz kimi Azərbaycanın rəhbərliyində olan Nəriman Nərimanov öz köməyini əsirgəmir və Mustafa Kemala və türk xalqına həmən o vəd olunan köməyi göstərir. Və həmən dövrdən etibarən Nəriman Nərimanovla Atatürk arasında sıx mənəvi bağlılıq yaranır, dostluq əlaqələri qurulur. Azərbaycandan Türkiyəyə tonlarla benzin, digər yanacaq materialları və 500 kilograma yaxın qızıl göndərilir və bunlar da təbii ki, azadlıq yolunda türk ordusu tərəfindən istifadə olunur. Nəriman Nərimanovun Türkiyənin qazandığı hər qələbəyə sevinir. Əziz beşincilər, burada bir demək Nəriman Nərimanovun sözünü paylaşmaq istəyirəm sizinlə. O, Mustafa Kemala belə bir müraciət ünvanlayır və təbrik məktubunun birində və o belə qeyd edir. Paşam, bizim türk millətində qardaş qardaşa borc verməz, qardaş hər zaman qardaşının əlindən tutar. Biz qardaşıq və daima əlimizdən gələni edəcəyik. Nəriman Nərimanovun son günlərinə gəlin nəzər yetirək. Nəriman Nərimanovun öz xalqı üçün etdikləri Azərbaycan rəhbərliyinə soxulmuş erməni millətçilərinin və digər düşmənlərin xoşuna gəlmir. Və get-gedə Nəriman Nərimanova millətçi damğası vururlar və sonda nail olurlar ki, o Azərbaycandan uzaqlaşdırılsın. Və daha sonra Nəriman Nərimanov 1925-ci ildə Moskva şəhərində müəmmalı şəkildə ölür. Hal-hazırda onun dəfn mərasimindən kadrları da görürsünüz. Azərbaycan xalqının Nəriman Nərimanov xatirəsi. Ölümündən sonra da ermənilər tərəfindən Nəriman Nərimanova qarşı böhtançılıq kampaniyası davam etdirilirdi. Belə ki, onun hətta 100 illik yubileyinin keçirilməsinə imkan verilmirdi. Amma bu baş verdi. Niyə baş verdi? Çünki o dövrdə rəhbərlikdə olan Heydər Əliyevin təşəbbüsü ilə 2 il gecikməli olsa da Nəriman Nərimanovun 100 illik yubileyini qeyd etməyə nail olur. Və ümumili lider müsahibələrinin birində o illəri belə xatırlayırdı ki, Nəriman Nərimanovun 100 illiyi 1970-ci ildə tamam olsa da yubiley 1970-ci ildə keçirdik. Bu yubileyi keçirmək üçün 2 il mübarizə aparmaq lazım gəldi. Çünki Nəriman Nərimanova millətçi damğası vurulmuşdu. Millətçi ruhlu ermənilər belə bir rəy yaradırdılar ki, güya o yubileyi keçirilməyə layiq şəxsiyyət deyil. Əziz şagirdlər, həmən yubileydəki Heydər Əliyevin iştirakını görürsünüz siz. Eyni zamanda onun yanında siz abidəni görürsünüz, Nəriman Nərimanovun abidəsi.
O abidə də dediyim həmən ildə uzaldılmışdı. Yenə də ümummilli lider Heydər Əliyevin təşəbbüsü ilə. Bilirsiniz ki, Nəriman Nərimanov Azərbaycan xalqı tərəfindən yüksək şəkildə qiymətləndirilib, dəyərləndirilib və Nəriman Nərimanovun adını daşıyan bir çox küçələr və hətta rayonumuz var və eyni zamanda metro stansiyası və digər mədəniyyət abidələrimiz onun adını daşıyır. Misal olaraq, gördüyünüz bu şəkil Nərimanov rayonunun bir hissəsinin kadrlarıdır. Eyni zamanda dediyim kimi Nəriman Nərimanovun abidəsi var, bilirsiniz, şəhərin mərkəzində. Və bizim Bakımızın ən uzun prospektlərindən biri də məhz Nəriman Nərimanov prospekti hesab olunur. Beləliklə, əziz şagirdlərimiz, mövzumuz başa çatmışdır. Amma sonda mən sizə bəzi sual və tapşırıqlar vermək istəyirəm. Birinci sual, dəftərinizə sxemi çəkin və Nəriman Nərimanovun əsas fəaliyyətlərini qeyd edin. İkinci sual, Azərbaycan Xalq Cümhuriyyəti və Azərbaycan SSR-ni Eyler-Ven diaqramına əsasən müqayisə edin. Əziz beşincilər, bugünkü mövzumuz başa çatmışdır. Gələn dərslərdə görüşənə dək, sağ olun.